Xüsusilə də artıq aprel ayının 12-si gündüz saatlarına qədər olan müddət ərzində Azərbaycanın xüsusilə də şimal-qərb, qərb və şimal-şərq rayonlarında arabir yağış yağması, yağıntıların lokal qısa müddət ərzində leysan xarakterli, intensiv olması, lokal dolu yağması, şimşək çaxması ehtimalı var. Proses nəticəsində əksər çaylarda sululuğun artması, bəzi dağlıq ərazilərdən axan çaylardan isə sel daşqını keçməsi ehtimalı var. Xüsusilə də bu proses haqqında ən ciddi xəbərdarlıq isə aprel ayının 12-sindən başlayaraq artıq Xəzər dənizi ərazisində növbəti ekstratropik siklon sisteminin formalaşması üçün mümbir sinoptik şəraitin yaranması gözlənir. Artıq bu prosesin təsirindən aprel ayının 13-ü, 14-ü, 15-i, ümumilikdə aprel ayının 16-sı gündüz saatlarına qədər olan müddət ərzində Xəzər dənizi ərazisində formalaşması gözlənilən intensiv və güclü xarakterli, geniş miqyaslı ekstratropik, subtropik tipli siklon sisteminin hər keçən saat daha da güclənməsi nəticəsində xüsusilə də Şimali Qafqazda və Cənubi Qafqaz, Azərbaycan arasında hava şəraitinin yenidən kəskinləşməsi, intensiv və güclü xarakterli leysanların yağması, ən ciddi və ən təsir edici şiddətli və aramsız leysan yağışları isə Böyük Qafqazın şimal-şərq yamacları olan Quba, Qusar, Xaçmaz, Şabran, Xızı, Siyəzən, eyni zamanda Dağlıq Şirvan, Bakı, Abşeron, Sumqayıt və Bakı ətraf qəsəbələrində gözlənilir. Artıq son 15-20 gün ərzində bu sistemlə bərabər 3 dəfəyə qədər intensiv xarakterli ekstratropik siklon sisteminin ardıcıl olaraq Xəzər dənizi ərazisində formalaşması siqnallarını biz alırıq. Xüsusilə də birinci rekord bir, yəni son 50-100 ilin ən intensiv şiddətli leysanların yağması səbəb olan birinci güclü ekstratropik siklon sistemi 2026-cı il mart ayının 27-ci və 28-də müşahidə edildi. İkinci sistem 10 gün belə keçmədən aprel ayının 4-ü, 5-i və 6-sında Xəzər dənizi arasında formalaşdı. Artıq üçüncü sistem isə aprel ayının xüsusilə də 12-sindən başlayaraq formalaşmağa başlayacaq və aprel ayının 13-ü, 14-ü, 15-i, 16-sı gündüz saatına qədər olan müddət ərzində Xəzər dənizi arasında yenidən orta troposferdə və aşağı troposferdə atmosfer təzyiqinin azalması fonunda intensiv xarakterli subtropik tipdə, yəni subtropik siklonlara bənzər bir ekstratropik siklon sisteminin aktiv olması gözlənir.